Xırdalan şəhərində ticarət mərkəzlərindən birində yüksək səs yayıcı qabiliyyətə malik pirotexniki maddələrin satışını təşkil edən Habil Balayev Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanıldı. Həmin şəxsə məxsus ticarət mərkəzində yerləşən mağazaya baxış zamanı külli miqdarda pirotexniki vasitələr aşkar olunaraq götürülüb. Saxlanan şəxs ifadəsində pirotexniki vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Faktla bağlı toplanmış materiallar müvafiq qərar verilməsi üçün məhkəməyə göndərilib. Mən Sədəyə bazarında işləyirdim. Orada yani bunları orada əldə etmişəm. Yani o vaxtı keçəndə orada qalmışdı o üstündə, yani əlində qalanlar vardı. Yaxındım satmağa. Orada bunları satarsam, Xırdalan şəhər polis əməkdaşlarla yaxınlaşdım. Yani olanı göstərdim, bunlar da müsadirə olundu, gəldi bura. Daxili İşlər Nazirliyi əhalinin nəzərinə çatdırır ki, məişət səs küyünə qarşı aparılan mübarizə tədbirlərinin nəzarət çərçivəsində pirotexniki, eləcə də yüksək səs yayıcı qabiliyyətə malik partlayıcı və tez alışan maddələrin qeyri-qanuni dövriyyəsinin qarşısının alınması istiqamətində polis əməkdaşları tərəfindən məqsəd yönlü tədbirlər həyata keçirilir. Bu məmulatların satışını qanunsuz təşkil edən şəxslər aşkar edildikləri təqdirdə onlar barəsində ciddi intizam tədbirləri görüləcək.